Rəhim və bihi nəstəin və sallallahu alə seyyidina Muhammed və alihi tahirin. Allahummə əccil li veliyyikəl fərəc. Salamun əleykum, hər vaxtınız xeyirli olsun. Əziz və hörmətli Vilayət TV kanalının tamaşaçıları. Bəşarət verilişində xoş gördük sizləri. Biz bu verilişdə məhdəviyyətlə bağlı olan ayələr və hədislər barəsində bəhs edirik. Bu verilişdə oxumaq istədiyim ayə və məhdəviyyətlə bağlı olan ayələrdən də biri Maidə surəsinin 14-cü Və minəlləzinə qalu inna nəsara əxazna mithaqəhum fənəsu hazzən mimma zukkiru bihi. Buyur ki, özlərini nəsara adlandıran, ki, məqsəd özlərini xristiyan adlandıran şəxslərdir ki, onlar belə dedilər. Və minəlləzinə qalu inna nəsara, o şəxslər ki, özlərini xristiyan və nəsara adlandırırlar, əxəznə misaqahum, onlardan güclü əhd peyman aldıq. Amma fənəsu həzzə mimma zukirubi, onlardan alınan əhd peymanın və onlara xatırladılan əhd peymanın bir hissəsini onlar yaddan çıxartdılar. Təbii ki, bu ayənin zahiri mənasıdır və nazil olmaq səbəbi də vardır və bu ayənin zahiri mənası da öz məqamında hüccətdir və doğru və düzgündür. Lakin bu ayənin batini mənasını bilən şəxslər ki, məsum imamlardır, bu ayəni əlaqələndiriblər məhdəviyyətlə bağlı olan mövzulara. Necə ki, bu barədə İmam Sadiq əleyhissalamın bir hədisi vardır. İmam Sadiq əleyhissalam buyurub, Sudandan heç kəsi alma. Əgər zəruri olsa, Nubə tayfasından al. Onlar barəsində Allahın biz xaçpərəslərik deyənlərdən əhd peyman aldıq. Onlar sonra xəbərdar edildikləri şeylərdən olan layiqli paylarını unutdular, dediyi kəslərdir. Onlar həmin paylarını xatırlayacaq və qaimlə birlikdə zühur edəcəklər. Ravi nəql edir ki, İmam Sadiq əleyhissalam mənə belə dedi. La təştəri minə sudani əhədən, fə inkanə fəlabud, fə minən nəvbəti, fə innəhum minəlləzinə qaləllahu əzzə və cəl, və minəlləzinə qalu inna nəsara, əxəznə misaqəhum, fənəsu həzzə mimma zukiru bih. Bu ayənin təfsiri barəsində İmam Sadiq əleyhissalam əvvəl bir göstəriş verir. Sonra bu göstərişi verdikdən sonra bu göstərişin, bu dəsturu əlaqələndirir oxuduğumuz Maidə surəsinin 14-cü ayəsi ilə. Əvvəl ravi deyir ki, Əbu Rəbi Şami adlı bir şəxsdir. Bunun işi ancaq qul alıb, kəniz alıb satmaq idi. İmam Sadiq əleyhissalam ona belə deyir ki, La təşdəri minə sudan əhədən, sudan məntəqəsindən. Bəzilər məna ediblər ki, ümumiyyətlə Afrikalılardan, o qaradərili olan şəxslərdən kəniz alma, qul alveri eləmə onlardan. Əlbəttə, bunun şərii hökmü ilə işim yoxdur. Ola bilər İmam Sadiq əleyhissalam xüsusi olaraq buna tapışırıb və yaxud da onların gələcəkdə olan məqamı barəsində, onların fəziləti barəsində bu hədisi buyurub. Amma hər halda həmin şəxs, həmin ravi deyil ki, imam mənə buyurdu ki, Sudan məntəqəsindən, ya həmin indiki bildiyimiz, tanıdığımız o Sudan ölkəsidir, ya ümumiyyətlə o zəncilərdən heç bir şəxsi qul olaraq, kəniz olaraq alıb satma. Amma deyir, əgər məcbur olsan bunu alasan, Fəminən növbəti, başqa bir şəhərin, mən məntəqənin adını çəkir ki, onların qulundan, kənizindən al, sat. Amma imam bunu nə üçün buyurur? Buyurur ki, fəinnəhum, mən ki deyirəm bunlardan alma, satma bir dəlilim vardır. Çünki fəinnəhum minəlləzinə qaləllahu əzzə və cəllə. Bunlar o şəxslərdən ki, Allah Taala bunların barəsində buyurub ki, minəlləzinə qalu inna nəsara, bunlar o şəxslərdir ki, özlərini xristiyan adlandırırlar, əxəznə misaqəhum, onlardan biz əhd peyman aldıq, fənəzzu həzzən mimma zukirubi. Lakin bunlar onun bəziləri unutdular, amma bil və acəh ol, fə innəhum səyəzkurunə zalikəl həz. Oh, biz onlara xatırlatma edəndə ki, bir hissəsini yaddan çıxartmışdılar, onlar bir zaman gələcək ki, həmin şeyi yada salacaqlar. Diqqət edin,
və səyəxruc məəlqaimi əleyhissalam minna isabətun minhum. Onlardan bir dəstəsi biz əhl-i beytdən olan qaim qiyam edəndə, yəni İmam Məhdi əleyhissalam qiyam edəndə onlardan bir dəstəsi İmam Məhdi əleyhissalamın kənarında olar və onun köməkçilərindən olar və onun yarı ənsarından olar. Bu hədisdə görürük ki, bu ayəni İmam Sadiq əleyhissalam bağlı edir, əlaqələndirir məhdəviyyətlə, məhdəviyyət mövzusu ilə. Əvvəl buyurur ki, Sudan məntəqəsindən qul kəniz alıb satma, sonra buyurur ki, bu ayə onlar barəsindədir və o ayəni oxuduqdan sonra buyurur ki, onlardan bir dəstəsi axirə zamanda İmam Məhdi əleyhissalam zuhur etdikdən sonra İmam Məhdi əleyhissalamın köməkçilərindən olacaqdır. Vəssalamu aleykum və rəhmətullahi.